Biz bugün dağıdılmış şəhərlərimizdən, yandırılmış meşələrimizdən, qorunub saxlanılmış kilsələrimizdən, bəli kilsələrimizdən, bunlar Alban kilsələridir, bizim tariximizdir. Və biz bugün təhqir olunmuş, murdarlanmış məscidlərimizdən və nəhayət az qala 30 ildən sonra öz torpaqlarımıza böyük qayıdışımızdan danışmaq istəyirik. Bugün tarixdən yox, bugünümüzdən, yəni hazırki yaşadığımız tariximizdən danışmaq istəyirik. Qayıtmaq getməkdən daha çətin imiş, amma bugünkü tariximiz qayıdış tarixidir. Biz bağlı yolları öz gücümüz, iradəmiz, mübarizəmiz, fədakarlığımızla açıb evimizə, kəndimizə, yurdumuza, tariximizə qayıdırıq. Amma bu tarixi bizim əlimizdən almaq istəyirlər. Bəzən bizim tərəfimizdən deyirlər ki, düşmən barbarlıq edir, vandalizmlə məşğuldur, məğlub olub, zəifliyini anlayıb, ən alçaq, ən yaramaz, insana yaraşmayan əməllərə əl atır. Tamamilə doğrudur, amma gəl bu həqiqəti o UNESCO-ya müraciət yazan və Qarabağda xristiyan abidələrinin, yəni təkcə qədimi Alban kilisələrinin deyil, həm də bizim doğma yerlərimizdən qaçqın salındığımız illərdə tikilmiş o Qriqoryan kilisələrinin müharibədən sonra qorunub saxlanılması ilə əlaqədar yazılmış o müraciətnaməni imzalayan Rusiyanın tanınmış mədəniyyət xadimlərinə anlat, görüm necə anladırsan. Gəlin, tutaq kinorejissor Aleksandr Sakurovun, yazıcı Zaxar Prilepinin, virtuozlar kralı Vladimir Spivakovun, Gürcü əsilli yeni Rusiya divası Miranda, Miranişvilinin əlindən gətirək göstərək, görsünlər ki, onların qayğısına qaldıqları o xalqın nümayəndələri bizim mədəniyyətimizin, dinimizin, bu dünyanın ekologiyasının başına nə oyunlar gətirirlər. Elə bilirsiniz, onları görəcəklər, yox, görməyəcəklər. Çünki onlar dünyanı bir nöqtədən görürlər. Bu nöqtədən yalnız qərb mədəniyyəti, bu mədəniyyətin təməlini təşkil edən birbaş dinlə bağlı dəyərlər görünür. Bax, bu nöqtədən onlar görünür. Onlara nə mənsubdursa, belə düşünürlər ki, işıqdır. Onlara nə mənsub deyilsə, qaranlıqdır. Onlar belə mövqədədirlər və dünya deyilən gerçəklik onlara yalnız bu mövqədən görünür. Təəssüflər olsun ki, bu mövqə bizim marifçilərin də baxışlarını uzun müddət ofsunlamışdı, tilsimə salmışdı. Elə indinin özündə də biz bu tilsimdən çıxa bilmirik. O şey ki, qərbdə olduğu kimidir, daha doğrusu ona oxşamağa meyillidir, deməli işıqlıdır, qlobaldır, dünya standartlarıdır, sivildir. O şey ki, bizim özümüzə məxsusdur, bizim öz baxışımızdır, deməli əyalətdir, qaranlıqdır, cəhalətdir, gerilikdir. Amma gəlin, bütün bu vəhşilikləri, vandalizmi törədən düşmənin niyyətini öyrənək. Yəni, doğrudanmı bunlar bu qədər geri qalmış, barbar təfəkkürlü insanlardır? Bunu dünyada heç bir kəsimə sübut etmək mümkün olmaz. Çünki bugün dünyanın hər yerində elə bir fəaliyyət sahəsi yoxdur ki, orada erməni əsilli kimsə olmasın. Bəzən hətta onların nümayəndələri bir çox sahələrdə aparıcı yerlər tuturlar. Elmdə, incəsənət sahəsində, ədəbiyyatda, biznesdə, idmanda, şahmat üzrə onların neçə dünya çempionu çıxıb onlardan və hər yerdə, İranda, Ərəb ölkələrində, hətta Türkiyədə onların görkəmli yerlər tutan nümayəndələri var, tanınan nümayəndələri var onların. Mən elə demirəm, Avropada, Amerikada, Latın Amerikasında, Rusiyada onlar hansı mövqələrə malikdirlər? Bəs necə olur ki, bu xalq meşələri yandırır, şəhərləri dağıdır, ətraf
mühitə qarşı belə bir vəhşilik törədir. Bu qədər ziyan vurur. Yəni, doğrudanmı bütün bunların kökündə yalnız bir səbəb, bizə qarşı ibtidai nifrət dayanır. Belə düşünsək, biz səhv edərik. Əvvəla, burada nifrətdən daha çox məkirdən danışmaq lazım gəlir. Çünki Qarabağda bizim şəhərlərin məruz qaldığı o vəhşiliklər, vandalizm, kör təbii dağıdıcılıq instiktindən irəli gəlməyib. Buna taktika düşünülmüş məqsəd yönlüş tədbir kimi biz baxsaq daha düzgün olar. Əvvəla, müharibələrdə yandırılmış və ya viran qoyulmuş torpaq taktikası ən qədim hətta eramızdan əvvəlki dövrlərdən məlumdur. Məcburiyyət qarşısında qalıb geri çəkilən rəqib o evləri dağıdıb, ağacları, ümumiyyətlə ətrafda canlı hər nə varsa yandırır, sonra şəhərdən çıxır ki, düşmən gəlib bu yerlərdə qərar tuta bilməsin. Sonrakı bizə nisbətən yaxın dövrlərdə bu taktikadan yenə də geniş istifadə olunurdu. Kutuzov Napoleon ordusunu yandırılmış Moskvaya buraxdı və əvvəlcədən düşündüyü kimi onları dözülməz şaxtalı günlərdə at əti yeməyə məcbur etdi. Sonra isə onların o qarlı çovğunlu günlərdə geriyə qayıtmaq heç nəqliyyatları qalmadı. 16-cı əsrin ortalarında Osmanlı-Səfəvi müharibələrində bu taktikadan geniş istifadə olunurdu. Birinci Şah Təhmasib, hətta Təbrizdən çıxmağa məcbur olarkən, bütün içməli su mənbələrini kəsti, quyuları zəhərlədi, evləri, ağacları yandırdı. Sultan Süleyman ordusu belə bir yerdə heç çadır qursa da qala bilməzdi. Amma indiki dövrdə maşın, təyyarə, helikopterlər, hər cür müxtəlif texnika, texnologiyalar dövründə bu taktikanın əhəmiyyəti qalıbmı? Belə bir sual yaranır. Yəni, doğrudanmı rəqib tərəf bizim qayıtdığımız bu doğma torpaqlarda qərar tuta bilməyəcəyimizi güman edir? Yox, əlbəttə, Azərbaycan kimi imkanlı bir ölkə üçün bu torpaqları yenidən çiçəkləndirmək, 1-2 ilin hər halda qısa müddətin işidir. Bunu onlar da bilirlər. Odur ki, bu qəstlərin başqa məqsədini biz anlamalı və onları düzgün müəyyənləşdirməliyik. Onlar sanki Azərbaycanla Qarabağ müharibəsinin ikinci, üçüncü cəbhəsini açırlar. Bu cəbhələrin gəlişini müxtəlif başqa ölkələrdən, məsələn, bayaq dediyimiz kimi Rusiya ziyalılarının xristiyan abidələri ilə bağlı UNESCO-ya yazdıqları müraciətnaməsi kimi o sənədlərdə görə bilərik və gözləməliyik. Hələ bunların ardı da gələcək, yeni tədbirlər görüləcək, ideoloji toqquşmalara biz hazır olmalıyıq. Müharibəni yalnız silahla aparmırlar. SSR-nin üzərində Amerika ideoloji qələbə qazanaraq onu dağıda bildi. Burada məsələnin qəribə də olsa, mistik tərəfinə biz diqqəti yönətmək istəyərdik. Bir çox zaman ideologiya deyəndə düzgün təbliğat, informasiya mübarizəsi, danışma, həqiqətlərimizi beynəlxalq ictimaiyyətə çatdırmaq istiqamətlərində görülən işləri nəzərdə tuturuq. Onların bundan xəbəri biz güman edirik ki, yoxdur və biz xarici səfərlər edib informasiya blokadasını yarırıq. Müxtəlif dillərdə bu həqiqətlərdən onları agah edirik və bununla da ideoloji cəbhədə hər şeyi yerinə qoymuş özümüzü sanırıq. Onlar buna qədər hər şeyi əslində vəziyyətin nə olduğunu, hansı yerdə olduğunu bəlkə də bizdən də artıq, bizdən də yaxşı bilirlər. Sadəcə olaraq onların yuxarıda dediyimiz kimi dayandıqları nöqtə var. O nöqtədən necə görünürsə, eləcə də onlar görəcəklər. O nöqtə onlar üçün müqəddəsdir. Bəli, bütün bunlar bizim siyasətimizin, xüsusilə xarici siyasətimizin tərkib hissəsidir. Və bu istiqamətdə daim işlər gedəcək. Lakin ideologiyanın yeri bir qədər başqadır. Daha çox
ideoloji yaşanandır, nəinki təqdim olunan. İdeoloji bir növ ovqatdır. Bu ovqatı biz insanların üzlərində, küçələrin quruluşunda, o parklarda, bağ-bağçalarda necə salınıbsa onlarda, memarlıq abidələrində, yaşayış tərzində görüb duya bildiyimiz hər bir şeyə deyə bilərik ki, o özünü orada göstərir. Söhbətimizin bu məqamında, bax, məhz bu məqamında biz yenidən dağıdılmış şəhərlərimizə, yandırılmış evlərə, meşələrə qayıtmaq istərdik. Bir daha istərdim, o əvvəldə dediyim sualı təkrar edək. Bütün bu dağıdıcı tədbirləri həyata keçirməkdə düşman tərəfin qəsdi nədir? Belə bir ifadə var. Genius loci, latın dilində olan bu ifadə müxtəlif dillərə müxtəlif şəkildə tərcümə edilir. Məsələn, rus dilində buna deyirlər, geni mesta. Belə tərcümə olunur. Geni sözü burada heç də bizim işlətdiyimiz dahi sözü demək deyil, müəyyən əlaqəsi olsa da əlbəttə. İngilis dilində buna spirit of place deyirlər. Təxminən biz də genius loci sözünü məkanın ruhu kimi dilimizə tərcümə edə bilərik. Dünyada ruhu olan məkanlar var. Eyni zamanda dünyada ruhsuz məkanlar olur. Bu, qətiyyə mistika deyil. Həçənd sirli bir ovqat da burada yox deyil. Burada gizlənib. Məsələn, belə götürək, Dubay şəhərinin heç bir ruhu yoxdur. Baxmayaraq ki, bahalı layihələrlə bura gələnlər, qonaqları, turistləri hamısını heyran qoyur. Amma Roma şəhərinin ruhu var. New York'un əksər hissələrinin, xüsusilə də Manhattan'ın xeyli kvartallarının ruhu yoxdur. Göydələnlər var orada. Amma San Francisco'nun böyük qisminin ruhu var. Moskvanın mərkəzinin ruhu var. Sankt Peterburg'un ruhu var. Bakı şəhərinin yerin ruhu baxımından bəxti gətirməyib. Özdə iki dəfə, bir dəfə neft bumu başlayanda, yəni 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində bu şəhərdə neftxudalar, milyonçular özləri üçün evlər, idarə binaları tikməyə başladı və bütün bunların hamısı demək olar ki, hamısı Avropa şəhərlərindəki binalardan çıxarışlar idi. Qaslavski, Skuryeviç, onlardan başqa erməni memarları o varlılara o açıqcalar, atkritkalar göstərirdilər. Və ya da gedib elə yerindəcə Avropada baxıb, onlara bir yerdə baxıb bəyənirdilər. Sonra da bu binaların kopyalarını burada tikirdilər. Zivərbəyov onlardan müəyyən qədər fərqlənirdi. Mənə yəqin ki, etiraz edənlər də olacaq və bununla əlaqədər. Deyəcəklər, nə danışırsan, Bakının memarlığı ən gözəl şəhərlərdən birinə çevrildi o vaxtı, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində. Ola bilər, bəli gözəl, amma biz burada gözəllikdən danışmırıq. Biz yerin ruhu anlayışını meydana çəkmək istəyirik. Hər halda Bakı içəri şəhərin davamı ola bilmədi. Bakıda genius loci, yerin ruhu içəri şəhərdir. Bakı ətrafındakı o köhnə tikililərdir, köhnə kəndlərdir. 5 nəfər bənna bir-birinə baxıb elə bir memarlıq ansambli yarada bilərlər ki, tikili bir ansambli yarada bilərlər. Bunu onlarla adlı sanlı Pritzker mükafatı laureatı, Pritzker mükafatı təxminə ilə Nobel mükafatına bərabər bir şeydir. Memarlıqda. Onlarla tanınmış dünyaca məşhur memar yığışıb, o bənnaların yaratdığını qurub düzəldə bilməzlər. Təsadüfi deyil ki, dahi memar Le Corbusier şərq ölkələrinin ucqar məskənlərini, kəndlərini piyada gəzə-gəzə gördüklərinə heyran qalırdı. Özü üçün onlardan qeydlər aparırdı. O qeydlərdən ibarət kitabı oxuyanda bizə çox şey aydın ola bilər. Bənna. Yurd yeri salır. Memar isə ya satdığı binalar tikir, ya da öz fantaziyasını nümayiş etdirməkdən ötürü əsər, şedevr yaratmağa çalışır. Bundan başqa memar öz layihəsindən çıxış edir. Bənna isə özü kimi, öz nəsli, əcdadları kimi bələd olduğu,
üzvü, hətta ayrılmaz bir hissəsinə çevrildiyi bu yerlərin xarakterini, o dağdan axan çaylarını, yerdən çıxan bulaqlarını, şimal, cənub, şərq, qərb küləklərini, xəzrisini, gilavarını, rütubətini, yağmurluğunu, quraqlığını, torpağının o səsini, görəcəyi daşının ömrünü nəzərə alıb yurd yeri tikir. Onun tikilisi bu yerlərin adamları kimi buralara əsrlərlə sakin olacaq, yurddaşlaşacaq, yerin ruhunu təşkil edəcək. Memar binası isə həmişə yaddır, özündən müştəbihdir, ətrafına minnət qoyur, hələm-ələm landşafla vəhsə, diyaloqa girə bilmir. Yəni, ətrafdakı təbiətlə yurd yeri qoruyur, istilik aşılayır. İdarələr, ictimai binalar, ofislər, yeməkxanalar, çayxanalar, uşaq bağçaları, məktəblər, xəstəxanalar, iaşə obyektləri, hamamxanalar, parklar, xiyabanlar, küçələr, məhəllələr, qonaq evləri, turizm obyektləri, onlar şərait yaradır. Praktik əhəmiyyət daşımaqla bərabər həm də bu toplumun, burada yaşayan toplumun həyat tərzini, dünya görüşünü və həmçinin bu toplumu idarə edənlərin istəyini əks etdirir. Dini abidələr, kilisələr, məscidlər, məzarlıqlar, övliya qəbirləri bu yerlərə bir möhtəşəmlik getirir. Onlara qədimləşdirir bu yerləri, əsrləri aparıb çıxarır, qüdsləşdirir. Buranın sakinlərinin ilahi aləmlə əlaqəsindən xəbər verir. Bütün bunlar birlikdə yerin, məkanın ruhunu təşkil edir. Sakinlər yerin, adətən biz bilirik, sakinlər yerin ruhuna and içirlər. Yerin ruhu və memarlıq problemini elmi əsaslarla işləmiş məşhur bir nəzəriyyəçi var, Christian Norberg Schulz. O yazırdı ki, hər bir insanın bu dünyanın sakini olmağını şərtləndirən əsas səbəb onun mənsub olduğu mühiddir. Bizim hamımızın məkan mənsubiyyətimiz var. Bizim hamımızın dünya görüşümüz, xarakterimizi təyin edən məkan mənsubiyyəti olur. Zaman mənsubiyyəti yox. Bax, bütün bunları əsrlərlə yaradılan yerin ruhunu bugün bizim düşmənlərimiz məhv etmək istəyir. Onların qəsdi bizim qayıdacağımız yurd yerimizin genius logisindən, o məkanın ruhundan məhrum etməkdir. O yerlər əsrlərlə əzəldən azərbaycanlılaşıb. Azərbaycanlı ruhu var orada. Onlar heç xarabalıq da qoymurlar. Dağıdıb yerlə yeksan edirlər. Çünki hətta xarabalıqda da yerin ruhu qorunub, saxlanılır. Onlar yalnız kilisələri orada qoruyub, saxlayıb. Məsələn, Kəlbəcərdəki keçən verilişimizdə danışdı. Xudavəng adlanan kilisədə, Alban kilisəsində. Oranın ruhu tam cavab verən bir abidə ucalır orada. Gələcəkdə yeni müasir memarlıq tikililəri nə qədər möhtəşəm olsa da, relyef, landşaf, ətraf təbiət mənasında heç cür bu kilisə ilə müqayisəyə gələ bilməz. Onlara da bu lazımdır. Sabah hamıya barmaqla göstərsinlər ki, baxın, bu təbii abidə, bu da sonradan yaradılmış. Qondarma abidə, baxmayaraq ki, gözəldir, müasirdir. Artıq bizim memarlarımız bilir ki, layihələr üzərində işləyir. Artıq böyük qayıdışa zəmin olacaq, tikintilər aparmaq üçün hazırlıq işləri gedir. Amma bir şeyi yaddan çıxarmaq olmaz. Layihə təfəkkürü ilə yurd təfəkkürü çox nadir hallarda üst-üstə düşür. Orada soyuq, yad, memarlıq layihələrindən daha çox isti, doğma, yurd yerlərinə üstünlük vermək lazımdır. Biz ora yenidən yurdlaşmaq, oranın məkanının ruhunu oyatmaq üçün qayıdırıq.